Əziz izləyicilərimiz, biz bir dənə torpaq sahəsinə gəlmişik. İçində köhnə bağ evi də var belə. Yerləşmə yerini indidən deyirəm sizə. Nardaranda Sibrizə 5 dəqiqəlik məsafədə. Dəniz tərəfdə, əziz izləyicilərimiz, dəniz tərəf 6-cı dalanda. 6-cı dalanda, əziz izləyicilərimiz, 25 sot torpaq sahəsidir. Özü də elə bir qiymət deyilir ki, bura. Özünüz bilirsiniz də, yəni bu birinci dalandan 10-cu dalana necə olan qiymətlər, yəni 20 mindən 30 min arası dəyişir. Burada deməli söhbət nədir? Bu dədə-baba bağıdır. O dədədən babadan qalan bağdır da, 60-70 ilin bağıdır. O vaxtları bilirsiniz ki, 12 sotu kupça almaq olub. Yəni 12 sotu kupçalıdır, 13 sot arxa tərəfi kupçasızdır. Həyətində quyusu, zadı, cürbəcür ağacları, da, yəni görsənir də burada. Bax Azad, qardaşım, gəl bura. Bax bu dayandığımız yerdən, Qabaq tərəfi, bax bura. Gəl bura qardaşım. Bax bura, buradan o tərəfə bütün. Kupçadır giriş tərəf. Fırlad indi. Bu tərəfi də bələdiyyə də əziz izləyicilərimiz. 2018-ci ilin bələdiyyə sənədidir. Yəni problemsiz də nə yola düşür, nə bir şey. Sabahlar buranı kimsə almaq niyyəti ola bilməz də, yəni sabahlar söküntü olsun, nə olsun. Sağ və sol arxa tərəfi də qonşulardır. Start qiymətimiz də ümumi 25 sota 350 min manat deyilir əziz izləyicilərimiz. İndi real alıcı olsa, gələcək evin, torpağın sahibi ilə, bağın sahibi ilə danışacaq. İnşallah endirimini də eləyər. Kim əgər maraqlanırsa, səhifədə nömrəmiz qeyd olunub. Əlaqə saxlasın, gəlsin, baxsın, tez satılacaq. Sağ olun, bu günə bu qədər.